Kərbala din deyil, Hüseyn həyatı din deyil, tarixdir. Çox məsələlər var, din deyil, amma Allah ondan Quranda danışır. Onda danışılmasın da olar. Bəyəm Yunusun balığın qarnına düşməsi din idi? Bəyəm Nuhun tufanı din idi? Bəyəm Yaqubun bəlaları din idi? Bəyəm Yusifin zindanı din idi? Bunlar hamı tarix idilər də, hadisə idilər də. Deyirsən Kərbəla tarixdir. Aşura tarixdir. Əgər tarixdir, biz onu danışmamalıyıqsa, Quran niyə qissələr, dastanlar, tarixlər danışır? Özü də deyir, nəhnu nəqussu ələykə əhsənəl qisəs. Biz qissələrin, dastanların ən gözəlin sizin danışırıq. Əgər Kərbəla din deyilsə, onu biz danışmamalıyıq, çünki tarixdir. Onda niyə Allah tarixləri Quranda danışır? Kərbəla ibrət mənbəyidir. Necə ki, Yusif qissəsi, dastanı ibrət mənbəyidir. Sən ki, bunları gözəl bilirsən. Niyə avam allatmaq istəyirsiniz? İnsanları Əhl-i Beytdən uzaqlaşdırmaq bu sözləri ortaya atırsınız. Bunlarla avamı allatmaq olar. Din tanıyanları allatmaq olmaz. İmam Hüseyin yaxşı adam idi. Amma o din deyil. İmam Hüseyin dinin özüdür. İmam Hüseyin dini yaşatdı. Dedilər, Əl-İslamu Muhammediyyül Hudus və Hüseyniyyül Bəqa. İslam Peyğəmbərin vasitəsilə gəldi bu din. İmam Hüseynin vasitəsilə qaldı bu din. Onun vasitəsilə gəldi, bunun vasitəsilə qaldı. Bu hələ İslamın özüdür, dinin özüdür. Demək olmaz, Aşura din deyil, Kərbəla din deyil, hələ dindirlər. Məsələləri düz aydınlaşdırmaq lazım.